Bugün Asan Radio 5 yaşını qeyd edir. Prezident İlham Əliyevin tapşırığı ilə yaradılan radio dövlət xidmətləri sahəsində ixtisaslaşan ilk və yeganə radiodur. Azərbaycan ərazisinin 90%-ində yayımlanır Asan Radio. Real intervyuda Asan Radio'nun direktoru Emin Musəvidir. Əvvəla Emin müəllim, sizi və sizin simanızda bütün Asan Radio kollektivini bugün münasibətlə təbrik eləmək istəyirəm. Suallarınıza keçəcəm, amma ilk öncə sizdən xahiş edirəm ki, bu 5 il ərzində qazandığınız ən böyük uğur barədə danışın. Mənə elə gəlir ki, bu işğaldan azad olunan Şuşada səsləndirilən ilk radio kimi tarixə düşməyinizdir. Təəssüratlarınızı bölüşün. Təşəkkür edirəm. Xoş gəlmisiniz. Salamlayıram sizi. Əlbəttə ki, ən böyük uğurumuz, ümumiyyətlə biz həmişə özümüzü arzulayırdıq ki, dinləyicilər də bizi təbrik edəndə bunu deyirdilər, dostlar da, həmkarlar da, ki, gün o gün olsun ki, siz Şuşadan xəbər verəsiz, orada yayımınız olsun, qələbə xəbərlərini çatdırasız və o gün oldu, şükürlər olsun, var olsun Azərbaycan əskəri, var olsun cənab Ali Başkomandan, bizim radiomuz dekabrın 24-ü yayıma çıxdı 5 il bundan qabaq. Cənab Prezidentin doğum günündə elə onun tapşırığı ilə yaradılıb. Məhz həmin tarixdə biz yayıma çıxdıq və şükürlər olsun ki, 5 il ərzində bizə qismət oldu həm qələbə xəbərlərini çatdırmaq, həm yayım təşkil etmək. Şuşadan, Ağdamdan, Füzulidən 95.6 FM-də orada yayımlanırıq. Digər rayon və bölgələrimizdən. Həm də bugün biz əminliklə deyə bilərik ki, Asan Radio, baxmayaraq ki, siz vurğuladınız, dövlət xidmətləri sahəsində ixtisaslaşan ilk və yeganə radiodur, amma Asan Radio həmişə maarifləndirib, bu ənənə davam edir və həmişə bizim üçün ən vacib, ən prioritet mövzu məhz Qarabağla bağlı mövzu olubdur. Asan Radio ilk radio oldu ki, işğaldan azad olunan torpaqlara getdi və oradan biz reportaj ötürdük. Bu, qeyri-adi hiss idi. Mənim yadımdadır, mən gedəndə xarici jurnalistlərlə birgə getdik, biraz qaranlıq düşürdü artıq. Bunlar biraz narahat idilər ki, görüntü o qədər də yaxşı olmayacaq. Ən çox sevinən mən idim, yeganə yerli jurnalist olanla getdim və təkrar olunmaz hisslər idi. Biz Cabralıdan xüsusi reportaj, həm video, həm audio reportaj hazırlayıb təqdim etdik və bugün çox şadam ki, Asan Radio'ya bir daha deyim, bu xəbərləri çatdırmaq qismət oldu. Emin müəllim, Asan Radio qeyd elədiniz, prezidentin tapşırığı ilə yaradılan radiodur və əlbəttə ki, Asan Radio'nun üzərinə çox böyük bir məsuliyyət düşür. Bu 5 il ərzində həmin məsuliyyətin öhdəsindən gələ bilibmi Asan Radio? Biz həmişə mükəmməl və progresiv olmağa çalışmışıq, özümüzdən razı deyilik. Bugün amma bizim ad günümüzdür, yaxşı şeylər deyə bilərəm özüm haqqında, yəni radiomuz barəsində. Düşünürəm ki, bəli, çünki buna ehtiyac var idi. Biz bir növ körpü rolunu oynadıq dövlət qurumları ilə vətəndaşlar arasında və çətin suallara asan cavablar verdik. Bugün biz qısa buraxılışlarla, ən vacib məsələlərlə bağlı, deyək ki, bir-iki səhifəlik nəsə bir tapşırıqla bağlı və yaxud da pandemiya ilə bağlı bir xəbər çıxdı. Biz onu bir neçə cümlə ilə çox asan tərzdə çatdırmağa çalışırıq ki, hər kəsə hər şey dərhal aydın olsun. Biz bugün beynəlxalq layihələr həyata keçirdirik. Dünyada hansı trendlər varsa, hansı mövzular prioritetdirsə, istər Avropa təşkilatları ilə bərabər, istər Amerika, bizim bugün qardaş Türkiyə ilə radio körpümüz var və həftədə bir dəfə milyonlarla dinləyici Asan Radionu həm də açıq yayında Türkiyədə eşidir. Bugün biz bir sıra digər uğurlara imza atmışıq və əslində bu il başlayanda çətin bir il kimi başladı və biz düşünürdük ki, ən pis il olacaq həyatımızda, amma görürük ki, şükürlər olsun, biz artıq qalib xalqıq. Bu çox gözəl bir hissdir və bunu biz bu il yaşadıq. Və burada da biz çalışdıq ki, xəbərlərimizi elə bir tərzdə çatdıraq ki, rəsmi məlumat olsun, operativ olsun, dəqiq olsun və yaxşı bir stereotip yarandı. Sosial mediada mən özüm də izləyirdim feedbackləri, bizim dinləyicilər, Facebook izləyicilərimiz nə deyirlər. Ən əsas məqam o idi ki,
filan məsələ ilə bağlı Asan Radyo'da da yazdı. Eğer Asan Radyo bu xəbəri verdisə, deməli məlumat dəqiqdir. Eynən burada oxşarlıq var Real Televiziyası ilə, bir neçə digər media qurumlarla sensasiya dalınca qaçmamaq, dərhal reyting naminə hansısa məlumatı yerləşdirməmək, onu yoxlayıb sonra, bir neçə mənbədən yoxlayıb sonra təqdim etmək. İşğaldan azad olunan ərazilərdə səsləndirilməklə bağlı bayaq qeyd elədik ki, Şuşada artıq Aslan Radio səsləndi və digər hansı ərazilərdə səsləndirilirmi və yaxud əgər səsləndirilmirsə planlaşdırılırmı? Təşəkkür. Biraz əvvəl siz dediniz, 90%-ə yaxın ərazini əhatə edirik. Bəli, əlbəttə ki, harda Asan Həyat kompleksi varsa, harda Asan xidmət mərkəzi varsa, Asan Radio'da da orada yayım təşkil edir. Bu dəfə yaxşı mənada əksinə oldu. Birinci, biz işğaldan azad olunan torpaqlarda yayım təşkil etdik və bundan əvvəl də artıq biz bu son il ərzində gördüyümüz işlər, hədəf o idi ki, biz həm də Qarabağda eşidilək, 95.6 FM-də və cəbhəyə yaxın bölgələrdə. O zaman yanaşma belə idi. Bu perspektiv üçün idi. Çünki biz həmişə əmin idik ki, mütləq torpaqlarımız azad olunacaq. Biz həmişə əmin idik ki, Asan Xidmət Mərkəzi Şuşada, işğaldan azad olunan digər rayonlarımızda, şəhərlərimizdə fəaliyyətə başlayacaq. Ona görə biz də hazır olmalıydıq bunun üçün. Mən Ağdamda işğaldan azad olunan ərazilərimizdə oldum. Ata evimdə, dədə evimdə oldum, Seyidli kəndində və orada da kifayət qədər elə maşınla biz rayonu dolaşanda radio qulaqlıq, Füzulidə həmçinin 95.6 FM-də və düşünürəm ki, bizim siqnalımız daha keyfiyyətli, daha yaxşı yayım olmalıdır Kəlbəcərdə, Laçında, digər ərazilərimizdə və Şuşada da bizim yayımız daha mükəmməl olmalıdır. İlk dəfə olaraq biz orada efirə çıxanda bizə söyləmişlər ki, 95.6-da bəzi yerlərdə, Şuşada və ətrafda bizim radiomuz tutur və ilk siqnalımızı biz təsəvvür edin ki, artıq bizim internet var idi orada və internet mobil rabitə qurulan kimi biz həm də internet vasitəsilə orada yayımızı təşkil edib kameralara çəkdik. Bizim həmkarımız Nəsimi həmin vaxtda orada idi. Ondan xahiş elədik. Çox düşünürdük axşam biz necə eləyək ki, radio orada səslənsin. Bu bizim üçün prioritet idi və mənən bizim üçün çox vacib idi. Çünki bu ideya ilə yaşayırdıq. Biz qələbə ideyası ilə yaşayırdıq. Biz orada yayım təşkil etmə ideyası ilə yaşayırdıq. Və bundan sonra da əlbəttə ki, bizim həm orada nümayəndəliyimiz olacaq. Bu haqda biz elanımızı vermişik. Bizim orada daimi xəbərlər ötürmək üçün həm həmkarlarımızın dəstəyinə, necə ki, müharibə vaxtı Real TV, digər həmkarlarımız bizə kömək eləyirdi. Yəni, bizim yanaşmamız normaldır da. Bəzən əvvəlki illərdə deyirlər ki, misal üçün, yox, filan telekanalının və yaxud da radionun adını çəkmək, bu onlar üçün reklamdır. Hesab edəm ki, bu absurd yanaşmadır. Biz tək dekabrın 31-i həmrəy olmamalıyıq da, həmişə həmrəy olmalıyıq və Azərbaycan dinləyicisi keyfiyyətli məlumat alsın deyə biz bir-birimizdən sıx işləməliyik və dostluq münasibətlərində olmalıyıq. Həm də əlbəttə ki, bizim həmkarlarımız da, elə baş redaktorumuz İlkin, digər əməkdaşlar da cəbhə bölgəsində oldular. Artıq bu təcrübə var, işğaldan azad olunan torpaqlarda oldular və biz oradan sözsüz ki, quruculuqla bağlı, bərpa işlərlə bağlı, məsələnin informasiya tərəfi ilə bağlı daim məlumatları bizim dinləyicilərimizə çatdıracaq. Qələbə barədə danışdıq, Emin. Bak, 44 günlük vətən müharibəsi Asan Radionun tarixinə necə yazıldı? Yəqin ki, informasiya müharibəsinin iştirakçısı oldu Asan Radio həm də. Bir mənalı olaraq, biz tək Azərbaycan daxilində yox, həm də xarici auditor üçün məlumatlar hazırladıq. Bu bizim öz təşəbbüsümüz idi. Çünki biz hesab edirik ki, ictimai səviyyədə media qurumlar, digər təşkilatlar da əlindən nə gəlirsə bunu etməlidirlər. Heç kimdən bir tapşırıq və yaxud da hansısa dəstək gözləmədik. Biz özümüz bir qrup tərcüməçilərlə danışdıq və təsəvvür edin ki, məlumatlarımızı, əsas tezisləri, deyək ki, dövlət başçısının dediyi əsas tezislər, qəbul olunan qətnamələr haqqında informasiya və s. Qısa olaraq biz onu tərcümə elədik ingilis dilinə, rus dilinə təbii ki, fransız dilinə, hətta ərəb dilinə, çin dilinə və bəzən görürdünüz, logosuz məlumatlar yayılırdı, müəyyən qrafiklər, bannerlar təqdim olunurdu. Bax, ora biz imza qoymurduq və Asan
radyonun ya da ki asan xidmətinin logosunu yerləşdirmirdik ki, hamı paylaşa bilsin yoxlanılmış və dəqiq informasiya ilə. Çünki mən informasiya müharibəsi dövründə hətta özüm də çox fəal müxtəlif o saytlarda, telekanalların Facebook səhifələrində həm radiomuz, həm də ayrı-ayrılıqda bəzi əməkdaşlarımız çox fəal iştirak edirdi. Mən özüm də CNN, Euronews, Doş telekanalı, birinci kanal, TAS agentliyi, Doş kanalı, hətta fake news'un hardasa peydə olmağını görəndə biz ona etirazımızı bildirib, emosional tərzdə yox, sağlam şəkildə şəkili dəyişirdik ya da məlumatı. Necə? Misal üçün, Baharlı qəsəbəsində oldum, Ağdamda, düşmənə qədər məsafə o vaxt çox yaxın idi, 1 kilometr orta hesabına və orada dağıdılmış evlər, atəşə tutulmuşdu, ümumiyyətlə, həmin ərazi və zərbələr endirilmişdi. Mən video çəkiliş elədim həmkarlarımızla bərabər, eyni zamanda bir neçə foto çəkdim və iki gündən sonra təsəvvür edin ki, mən çəkdiyim fotonu Ağdam ərazisində, çəkdiyim foto, dağıdılmış ev zərbədən sonra, həmin fotonu görürəm TAS agentliyinin saytında, Doş telekanalının səhifəsində və orada yazılır ki, güya biz Xankəndinə raket atmışıq və bu Xankəndidə olan evdir. Biz dərhal məktub yazdıq həm TAS agentliyinin rəhbərliyinə, həm Doş telekanalına və bildirdik ki, bu fake-dir, bu yalandır. Bu yoxlanılmamış informasiyadır və siz sambalı bir media qurum kimi tanınırsınız. Siz necə bunu edə bilərsiniz? Etirazımızı bildirdik və inanın ki, bir neçə saatdan sonra, yəni gecəyə doğru artıq foto dəyişdi və başlığa da təsir eləyə bildik. Onsuz da bəzi media qurumlar bizə qarşı qeyri-obyektiv idilər. Biz hələ çox işləməliyik bu sahədə və informasiya müharibəsində daha güclü olmalıyıq. Emosiyasız, filansız faktla. Təsəvvür edin ki, doğru tərəf nə qədər əziyyət çəkir həqiqətləri dünyaya çatdırmaq üçün. Amma bugün biz görürük ki, həm ictimai səviyyədə insanlar kifayət qədər fəal idilər, müxtəlif sahələrdə işləyənlər, heç jurnalist qabiliyyəti olmayanlar, əgər onun bacarığı, biliyi varsa, rus dilində heç olmasa nə, başqa xarici dillərdə hansısa məlumat ötürə bilirdisə, o bunu edirdi peşəkarlıqla və ümumiyyətlə biz xalq olaraq bu dövr ərzində başqa bir mərhələyə ucaldıq və həmişə də arzu edirəm ki, belə olsun. Burada medianın da rolu çox böyükdür. Siz Azərbaycan ərazisində kifayət qədər dinlənilirsiniz. Bəs beynəlxalq yayma çıxmağı planlaşdırırsınızmı? Bu çox qlobal məsələdir. Mən indi ümumilikdə deyərəm ki, bizi rahatlıqla, asanlıqla dünyanın istənilən nöqtəsində dinləmək olar. Çünki biz internetdə varıq. Mən demirəm ki, bütün dünya oturub asan radio qulağı asır, amma mən görmüşəm, bizə yollayıblar. Xüsusən də bizim həm yerlərimiz, xaricdə yaşayanlar, New Yorkda, Washingtonda, Berlində, post-sovet məkanında, onlar maşında belə bir funksiya vardır, yəni Bluetooth-la qoşurlar, asan radionu dinləyirlər. Bu, super bir hissdir bizim üçün də. Eyni zamanda bizim elə həmkarlarımız var ki, onlar radionu, xaricilərdir, amma burada yaşayıblar və yaxud da bizim işgüzar münasibətlərimiz olub, onlar izləyirlər, dinləyirlər və eyni zamanda, dediyim kimi, TRT-də açıq yayımda bizi dinləmək olar. Böyük auditoriya hər həftənin cümə günü asan radioya qulaq asır. Bundan başqa bizim ümumiyyətlə Azərbaycanda ümum respublika yayımında olan, yəqin tamaşaçılar üçün maraqlı olar, 13 radiostansiya var. 13 radiostansiya arasında Asan Radio həm BMT ilə, həm Avropa İttifaqı ilə, müxtəlif başqa beynəlxalq təşkilatlarla işləyən bir radiodur və öndəyik bu baxımdan. Yəni, burada fəaliyyət göstərən diplomatik korpus nümayəndələri, müxtəlif beynəlxalq təşkilatların nümayəndələri, deyək ki, bax, sabah bizdə UNICEF ilə yeni layihə başlayır. Onlar Asan Radionu çox yaxşı tanıyırlar və deyək ki, Avropa İttifaqında digər yerlərdə, ölkələrdə Asan Radio haqqında hesabatlar verilir. Yəni, bölgə haqqında danışılanda, deyək ki, Brüsseldə ötən il ən öndə gedən radio veriliş, ən progresiv radiostansiya kimi nəinki Azərbaycanda, bölgədə Asan Radionun Avropadasan layihəsi qeyd olunmuşdur. Avropadasan ADU Universiteti, Asan Radio və Avropa İttifaqı arasında olan ümumi, çox progresiv və maraqlı bir layihədir. Bundan sonra da çalışacağıq ki, bu tərzdə olsun. Bizim çox böyük Hello America proyektimizdə oldu. Orada həm
biz bir neçə həmkarlarımız və ADO Universitetinə olan müəllimlər, biz IVLP proqramı çərçivəsində Washingtonda, New Yorkda, ayrı-ayrı digər şəhər və ştatlarda təcrübədə olduq və bugün bir mənalı olaraq deyə bilərik ki, oradan gətirdiyimiz əsas mesajlardan biri odur ki, FM radionun ömrü hələ uzun olacaq. Çünki radio ümumiyyətlə, bugün bilirsiniz, ənənəvi medianı pozma olmaz. Yox, mən televizora baxmıram, yox, mən radio qulasmıram. Bu belə deyil. Radio bir nömrəli nəqliyyat mediasıdır. Və sən yolda gedərkən, əlbəttə ki, radio qulasırsan, sənin bir növ yol yoldaşındır. Sən musiqiyə də qulasa bilərsən. Flaşqada hansısa bir ifanı da dinləyə bilərsən. Amma psixoloji bir məqam var. İnsan elə bir kontenti qulasmaq istəyirsə ki, eyni zamanda ona minlərlə, yüz minlərlə və yaxud da milyonlarla digər adamlar da paralel olaraq onunla bərabər qulaqsın. Bu baxımdan perspektiv əladır radio üçün və düşünürəm ki, bizim üçün də yaxşı imkanlar var. Baxmayaraq ki, 10 il bundan qabaq radio, onun fəaliyyəti, komersiya baxımının uğuru və s. və bugün fərqlənir. Adımız asan olsa da bütün radiolara nisbətən çətindir, xüsusən pandemiya dövrü və digər məsələlər. Qeyd elədiniz, beynəlxalq təşkilatlarla çalışırsınız və bu Azərbaycan həqiqətlərini dünyaya tanıtmaqda asan radioya kömək edibmi? Bir mənalı olaraq kömək edib və bilirsiniz, hər kəs öz işi ilə, öz çevrəsində müəyyən mesajlar ötürməlidir. Ən azından böyük tədbirlər, indi pandemiyadan vaxta, pandemiyadan qabaq vaxta, amma yadına salmaq istəyirəm ki, biz hansı tədbirlərdə 100 nəfər, 200 nəfər, 500 nəfər iştirak etdiyi tədbirdə görüşürdük və elə ən azından pərdə arxası qeyri-rəsmi söhbətlər olanda biz lazım olan mesajlarımızı çatdırırdıq və düşünürəm ki, elə yayımızla da, bizim peşəkar yanaşmamızla da biz bunu uğurla həyata keçirilə bilmişik. Çünki istənilən beynəlxalq layihə Azərbaycanda işıqlandırılırsa, həm də müəyyən o təşkilatlarda mütləq müzakirə olunur və o vaxtda xəbərləri olur. Çox qısaca gələcək planlarımız barədə danışın. Gələcək planımız odur ki, Azərbaycanın digər bölgələrində də yayıma çıxmaq, daha mükəmməl olmaq və mütləq Qarabağda gedən bərpa işlərində növbəti mərhələdə asan necə ki, həmişə öndə olan radio idi, bu ənənə davam etsin və biz oradan ən yaxşı, ürək açan xəbərlər çatdıraq. Təşəkkür edirəm sizə, bir daha təbrik edirəm. Çox sağ olun. Bəli, bugün Asan Radionun 5 yaşı tamam olur. Real intervjuda Asan Radionun direktoru Emin Musəvi idi. Görüşənə dək.